Füzuli şəhərinə növbəti köç kervanı yola salındı. Bu mərhələdə Füzuliyə 35 ailə, 153 nəfər köçürülür. Köçürülən 35 ailədən 22-si Bakı şəhərindən, 5-i Sumqayıt şəhərindən, 4-ü Füzuli rayonundan, 2-si Beyləqan rayonundandı. İmişli və Abşeron rayonlarının hər birindən isə bir ailə köçürülür. Köçürülən ailələr Qaradağ rayonu Qobu Park 3 köçkün şəhərciyindən, Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin və Füzuli rayoncu hakimiyyətinin nümayəndələri tərəfindən yola salındı. Sevincimden ne diyeyim insan. Hala ora çıksam gedenden sonra belki de öyle bir dayandırdım. Allah hamdolsun. Çünkü benim uşaqlık dövrüm orada keçir. En güzel illerim orada keçir. Burada bütün əzab, əziyyət çeken insanların hamısına teşekkür ederim ki bu insanları öz topraklarına yerleştirirler. Çok hoşdu bizim için. Necə deyim. Biz orada düz uşaqlık keçirtməmişik. Gençliğimiz orada keçmiyor. Ama sevindim ki uşaqlarımın yani gençliği orada geçecek. Belə gururluyuq, sevinçliyik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin, onların sayəsindədir. Bugünkü gündə torpaqlarımıza qayıdırıq. Valla çox sevinirəm, sevincimin həddi həqiqətən də yoxdur. Niyə görə o cür Qarabağın, gözəl Qarabağımızın gözəl bir güşəsində bu cür şəraiti yaratmaq bizim üçün bu az deyil. Bizim prezidentə öz təşəkkürümüzü bildiririk. Niyə görə? O kadar əziyyət çekmek, bu şəraiti yaratmak asan iş değildi, tez bir zamanda. Hiç düşünürdünüz mi illerden sonra Füzuliyə qayıdacaksınız? Düşünürdüm, düşünürdüm, inanırdım. Çünkü bizim Ali Baş Komanda bu işi yarattı. İnanımız çok güçlüydü, inanırdıq. Avqustun 23-də mən Füzuliyə gəzib çıkmışam. Bir sürücüm vardı, Sulduz adlı, el onunla getdik. Vayınlər daha çıxa çıxdı idi, bax onu da çıkmışıq. Daha çıxdıq, gəldik. Bugün köçürük, biraz da həyəcanlıyıq. Sevinirik. Allah Teala şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ olsun. Füzuldə evlənmişdik, amma bir dənə oğlumuz var idi. Gəldik burada, şükür ki, kız da dünyaya gəldi. 5 nəvəm var. Gələndə elə bir ki, 3 nəfər gəlmişdik. İndi gedəndə maşallah. 7 nəfərlə gedirəm, 8 nəfərlə gedirəm, la beləncək. Prezidentimizə təşəkkür edirik. Şükürlər olsun ki, aldı torpaqlarımızı, bizə şərait yarattı. Biz də gedirik həmin öz ana vətənimizdə, ana yurdumuzda. İndən belə nə ömrümüz qalıbsa, onu yaşamağa. Həmişə, hər dəqiqə fikirləşirdik ki, görəsən haçan torpaqlarımız alınacaq, biz öz ana vətənimizə qayıdacaq. Şükürlər olsun bugünə. Baxın, Füzuli deyəndə hansı xatirəniz həmişə yadınıza düşürdü? Axırıncı dəfə biz Füzulidən çıxanda yoldaşımla gəzirdik də küçələri. Bombalar tökülürdü. Heç ağlımıza gəlməzdi ki, o bombanın biri gələr bizim yanımıza düşər, bizi məhv edər də. Öz ana vətənimiz idi. Adam ana vətənindən ayrıla bilmir də. Mən oradan çıxmışam 92-ci ildə. Qarabağa getdim. Müharibəyə getmişəm. Birinci Qarabağ müharibəsi. 31 ildən sonra, yəni böyük təsadüf, yəni böyük necə deyim, sevincim həddi yoxdur. Vətənə dönüş qayıdırıq. Allah şəhidlərimizə, qazilərimizə Şəhidləri Allah rəhmət eləsin, qazilərimi Allah şəfa versin, Allah cənab prezidentin canını sağ eləsin, Ali Başkomandanım. Orada yenidən həyat da, yəni sıfırdan həyat. İnşallah yaxşı olar hər şey. Qeyd edək ki, indiyə də Füzuli şəhərinə 562 ailə, 2120 nəfər Füzuli köçürülüb.